Bakının əsas məqsədi və vəzifəsi Ermənistan ərazisi vasitəsilə Naxçıvanla quru əlaqəsini təmin etmək üçün dəhliz əldə etməkdir. Milli Az Telegraf.com-a istinadən xəbər verir ki, bunu erməni politoloq Aleksandr İskəndəryan deyib. Onun fikrincə, Azərbaycan Ermənistanın cənubundan qatarların dayanmayacağı bir dəmir yolu xəttinin çəkilməsini istəyir. Onun uzunluğu təxminən 40 kilometr olmalıdır. Bu dəmir yolu xətti Türkiyəyə qədər uzanacaq. Eyni zamanda Azərbaycan bu xəttin Ermənistan təhlükəsizlik qüvvələrinin mühafizəsi altında olmasını istəmir. Azərbaycan buna can atır. Amma bir şey də başa düşmək lazımdır ki, Azərbaycan Ermənistanın iqtisadi inkişafı və Ermənistandan Rusiyaya gedən yolların açılmasından narahat deyil.